Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Cavadxan qəsəbəsində, yəni avtozavodda 4 sot torpaqda sənədi, yəni evin öz sənədi çıxarışı olan bir böyük sal, eyni zamanda 2 böyük otaq, bir kiçik otaq olan, bax qarşıda gördüyünüz əla və keyfiyyətli təmir olunmuş belə bir həyət evi satılır. Hal-hazırda mən zalında yerləşirəm. Zalın uzunluğu 8, eni isə 4,5-dır. Hətta mənə elə gəlir ki, 5 olmalıdır. Deməli 82,7 kvadrat metrdir. Evin öz çıxarışıdır. Yəni yenidən bunu təkrar edirəm. Qeydiyyata düşmək təxminən 15 gündən sonra mümkündür. Yəni bu həyət evinin özünə, çünki 15 gün müddətində kim alır onun adına çıxarış çıxarılır. Yəni bu haqda məlumatınız var yəqin ki. İndi otaqlardan birini göstərim. Mənə elə gəlir ki, bu otaqların hər ikisinin ölçüsü 5-in 4-dədir. Polu taxtadır. Yenidən təkrar edirəm. Bax, təmirini fikir verin, yəni əla və keyfiyyətli təmir olunub. Deməli, bu həyət evi avtozavod yolunda yerləşən Alov Oteldən maksimum 150 metrlik məsafədə yerləşir. İndi isə ikinci otağı göstərirəm. Bax, yenidən bu sözü təkrar edirəm. Əla və keyfiyyətli təmir olunub. Polun splaşnı taxtadır, yəni başqa material deyil. İndi isə ölçüsünə görə ən kiçik otağı keçirəm. Buranın ölçüsü 3-ün 4-dədir, kürsülüdür. 2 qat kubiklə hörülüb. Bax, belə bir həyət evinin qiyməti 123 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bildiyiniz kimi avtozavod yolundan, yəni 20 nömrəli marşrut işləyir. İndi mən sizə otaqların necə yerləşməyini göstərirəm. Dediyim kimi sənədi, evin öz sənədi çıxarışdır. Yəni asan xidmətdə, bu sözü yenidən təkrar edirəm. Torpağın xeyir, evin öz çıxarışıdır. Bax, belə bir həyət evinin qiyməti 123 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İndi isə mən sizə deməli navesin alt hissəsini göstərirəm. 5-in 12-yə olmalıdır. Bu cürdə var. Qarşıda deməli bax o zonadır. Ümumiyyətlə təmirlidir. Navesin alt hissəsini də görmək mümkündür. İndi hamamına keçirəm. Qarşıda razdivalkanısını görmək mümkündür. Bax, burada isə böyük bir hamamı var. 3 tonluq su bakı var. İndi mən onu sizə göstərəcəm. Yenidən bax, navesin alt hissəsini sizə göstərirəm. Mətbəği bax 3-ün 4-dədir. 3-ün 4-dədir. Bax, mətbəği qarşıda gördüyünüz bir balaca oranda polu taxtadır, yəni başqa material deyil. İndi isə mən keçirəm badvalına. Bax, böyük bir badval var, hündürdür, işıqlıdır. Bax, bu cürdür. Bax, belə bir həyət evinin qiyməti. Yenidən bax, bu zalın bir də kiçik otağın altı. Deməli, badvaldır. Bax, 2 qat kubiklə hörülməyini, bax, alt hissəsindən necə, hansı materialların olmağını mən sizə göstərirəm. Bax, belə bir həyət evinin qiyməti 123 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İndi isə bağçasına keçirəm. Bax, dediyim kimi Alov Oteldən bu həyət evinə qədər olan məsafə 150 metrdir. Onu da deyim ki, bax, orada yol qurultavoydur, ancaq yaması yoxdur da, yəni düz yoldur, şebin tökülüb başqa insanlar tərəfindən. İndi mən bax, bu həyət evinin bağçasını göstərirəm. Qarşıda 4-ün 6-ya deməli əldamıdır, yaxud da bax, belə bir otaqdır. Bura isə deməli bu həyət evinə aiddir. Gördüyünüz bax, bu ağaçlar eyni zamanda üç tərəfdən deməli üç tərəfdən barısı var. Bax, belə bir həyət evinin qiyməti 123 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.